Rəhman və Rəhim olan, bağışlayan Allahın adı ilə. Xoş gördük, əziz inamsevərlər, müqəddəs cümə gecəsində bizə dəyər verərək bizi izləyən çox dəyərli izləyicilərimiz. Allahın mərhəməti, şəfqəti, sağlam bərəkətli, bol ruzili, uzun ömrü hər birinizin üzərinə olsun. Əziz izləyicilərimiz, bu gün də yenə də mövzu seçimini sizlərin israrlı istəyini nəzərə alaraq həyata keçirəcəyik. Bugünkü mövzumuz İslamda özündən razılığa, lovğalığa münasibətlə bağlı olacaq. Bu mövzuda danışmaq üçün hamımızın sevimlisi, ilahiyyatçı alim, millət vəkili və hər zaman inamın işığında İslamın doğrularını cəmiyyətə, topluma daha doğru və düzgün çatdırılması yolunda layiqincə mücadilə verən aydınlarımızdan Ceyhun Məmmədov olacaq. Ancaq yenə də müqəddəs gecədə qoy söz müqəddəs Qur'anın olsun. Qoy mübarək gecədə söz müqəddəs kitabın Qur'anın olsun ki, Allahın ərşdə özünün seçdiyi Qarabağın xilaskarı, Qarabağın fatihi, Müzəffər Ali başkomandanımız İlham Əliyev cənabları başda olmaqla yenilməz, rəşadətli ordumuzun, xalqımızın canı könüldən sağlıq salamatçılığı üçün, əmnamanlığımız üçün qoy Allahın və Qur'anın şəfayəti, şəhidlərin şəfayəti, qalib sərkərdəmizin, yenilməz ordumuzun və bu an bizi izləyən bütün izləyicilərimizin üzərindən bir an olsa belə əksik olmasın. Ümummilli liderimiz Heydər Əliyev cənablarının adını daşıyan məscidinin imam mabini deyirəm, artıq o imam imtihanını da verib və uğurla imamlıq statusunu da haqq edib, imamı, eləcə də Quran qarisi, Qarabağ qazisi öz gözəl Quran avazı ilə 100 millərin könlünü fəth edən, gənc olmasına baxmayaraq, çox yüksək əxlaqi dəyərlərə sahiblənən Abdullah Umudov. Abdullah, xoş gördük. Çox sağ ol. Mən öncə səni təbrik edirəm. Təşəkkür edirəm. İllər bundan öncə yadında olar, inamın işığında mən söyləyirdim ki, sən niyə imamlığa imtihan vermirsən? Şükürlər olsun, artıq həm Qarabağ qazisi olaraq, həm də Quran qarisi olaraq cəmiyyət, insanlar tərəfindən sevilən bir gənc ilahiyyatçı kimi tanınırsan və artıq imamlıqla da bağlı imtihanı uğurla, müvəffəqiyyətlə vermirsən. Buna görə səni təbrik edirəm. Çox sağ ol. Çünki sən özün həm də inam komandasının bir üzvüsən. Uğurların bol olsun inşallah. Çox sağ ol. Yenə də niyyət bəllidir. Azərbaycan şəhidlərinin sərvəri Seyid Mübariz İbrahimov, Fərid Əhmədov, general şəhidimiz Polad Həşimov, bütün vətən şəhidləri adına niyyət edəcəksən, qazi olublar, sonradan haqq dünyasına qovuşublar, onlar potensial ilə şəhid idilər, onları da yad etmək vəfa borcudur və ayrıca olaraq necə hər gün Ramazanda imsakda, iftarda biz bu niyyətin hasil olması üçün Allahdan təvəqqə edirdik şəhidlərimizlə yanaşı, hər cümə günü də yenə də niyyət bəllidir, ümummilli liderimiz. Ulu öndərimiz, ölkəmizdə milli, mənəvi dəyərlərin, dini dəyərlərin, mədəni irsimizin, Peyğəmbər və Əhl-i Beyt irsinin ən böyük təminatçısı olmuş və könüllərdə taxt qurmuş ulu öndərimiz, ümummilli liderimiz Heydər Əliyev cənablarının da əziz ruhu üçün ayrıca niyyət edəcəksən hədiyə olaraq. Hə, bir də gecənin bıçağında bizə dəyər verən, dualarımıza amin deyən və amin deyəcək ixlasla, ilahi təqva ilə səmmiyyətimlə etdiyim dualara inanaraq amin, amin deyən hər bir kəsində vəfat etmişlər üçün niyyət edək. Belə niyyət edək ki, işbaz mollaları aparıb, əlavə xərc verib mənim vəfat etmişlərimə, mənim ölənlərimə Quran oxu deməsinlər. Elə isə, ya Allah, bismillah. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم
إِنَّ الْأَبْرَارَ لَفِي نَعِيمٍ عَلَى الْأَرَائِكِ يَنْظُرُونَ تَعْرِفُ فِي وجوههم نظرة النعيم يسقون من رحيق مختوم ختامه مسك وفي ذلك فليتنافس المتنافسون الله أكبر بسم الله الرحمن الرحيم قل أعوذ برب الفلق من شر ما خلق ومن شر غاسق إذا وقب ومن شر النفاثات فاثات في العقد ومن شر حاسد إذا حسد صدق الله العظيم اللهم صل على سيدنا محمد النبي الأمي وعلى آله وصحبه وسلم اللهم صل على سيدنا محمد النبي الأمي وعلى آله وصحبه وسلم اللهم صل على سيدنا محمد النبي الأمي وعلى آله وصحبه وسلم سلام olsun. Salam olsun könüllərin sultanı, axırın və əvvəlin seyyidi Məhəmmədi Mustafaya. Salam olsun onun mübarək ev xalqına, əhli beytinə. Salam olsun İmamı Hüseynə. Salam olsun dörd xəlifiyə. Salam olsun siddiklərə, sadiklərə, müttəqilərə. Salam olsun Allahın adı çəkiləndə qəlbi titrəyənlərə. Bir də salam olsun qəbirlərdə inləyən, 10 illərlə adları dilə gətirməyən, məzarları ziyarət olunmayan, bir salama, bir salavata möhtac olan ruh sahiblərinə. Bir də Allahın sağlıq və salamı olsun bu an ekran qarşısında bizə dəyər verərək, bizi izləyən, bax siz dəyərli hər bir izləyicilərimizin üzərinə. Allah səsinə, nəfəsinə, elminə güc versin. Amin. Elə Heydər Məscidinin imamının da, imam mavininin də, Qarabağ qazisinin də Quran avazı belə olar, könülləri titrədər. Qoy Allah Taala xəbərdar etsin, şəhidlərimizi, ulu öndərimizi xəbərdar etsin. Amin. Unutmadıq, heç zaman da unutmayacağıq.
Allah Teala inamın ışığında neçə-neçə 10 illər canlı efirimizdə Allahın izni, dövlətimizin himayəsi ilə bu Quran kəlamlarının, sədalarının bütün dünyaya yayılmasını ehsan etsin, amin, müjdələsin. Oxuduğun surənin hansı ayələri idi, ayəsi idi? Qısa formada mənasını desən, bilməyən izləyicilərimiz də maariflənərlər. Son oxuduğumuz ayələrdə Fələq surəsidir. Bəli. Bildiyiniz kimi Fələq surəsi həm də mühafizətəyin surələrindən, yəni ikisindən biridir, Nas və Fələq surələri. Uca Allah Fələq surəsini bildirir ki, ey Peyğəmbər, de, sübhün Rəbbinə pənah aparıram. Və bir də yaratdıqlarının şərrindən, insanların, cinlərin, heyvanların şərrindən. Ardınca isə digər üçüncü ayda isə bildirilir ki, zülmətə bürünməkdə olan gecənin şərrindən. Növbəti ayda bildirir ki, ofsun edən, iplərə düyün atan, cadu edən qadınların şərrindən və bir də paxıllıq tutduğu zaman paxılın şərrindən Rəbbimə sığınıram. Allah razı olsun, biz də xalqımız adına, inananlar adına, şeytanın şərrindən, paxılların həsədindən Allaha sığınırıq. Elə İnam komandası adına da qoy dualarımız ərşə ucalsın. Amin. Çox təşəkkür edirəm Allah. İnşallah yenidən canlı efirlərimizdə görüşmək arzuları İnşallah. İlə, diləkləri ilə bir daha yenə də imam imtihanını uğurla verdiyinə görə Allahdan sənə güc və qüvvət diləyirəm. Uğurların bol olsun Azərbaycanın dini mütadına. Var olasın. Əziz və vəfalı inam sevərlər, bir daha diqqətinizə çatdırmaq istəyirəm ki, bugünkü mövzumuz lovğalıqla, təkəbbürlə, özündən razı qalmaq, özündən razılıqla bağlıdır. Bunu sizlər bizlərə sifariş etdiniz. Xanım redaktor da mənə çatdırdı. Artıq yüzlərlə izləyicilərimiz bu mövzunun aktuallığını nəzərə alaraq canlı efirimizə gətirməyimizi istədilər. Biz də nəzərə aldıq. Boynumuzun borcudur. Sizi düşündürən lovğalıqla bağlı, özündən razı, təkəbbürlə bağlı sualları çox qısa formada İnamın WhatsApp nömrəsinə göndərə bilərsiniz. Suallarınızı çox dəyərli millət vəkili, ilahiyyatçı alim Ceyhun Məmmədov canlı efirimizdə inşallah cavablandıracaq. İndi isə sponsor vaxtıdır. Xanım redaktor, buyurun, təqdim edə bilərsiniz. Ekoloji təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun beynəlxalq standartlara cavab verən, əvəz olmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətdə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət Qalbasa və Səsləridir. Təşəkkür edirik verişimizi baş sponsor olan Cənnət Qalbasa və Səslərinə. Mən də təşəkkür edirəm xanım redaktor. İllərdir verilişimizə baş sponsorluq edən, halallığına inandığım, etibar etdiyim, özümün də, millərlə, insanların da rahatlıqla istifadə etdiyi Cənnət ət məhsullarının bütün məhsulları halaldır, təmizdir. Çünki mən özüm də ailəcə, xüsusi olaraq hər səhər cənnət ət məhsullarından istifadə edirəm. Allah Teala ruzilərini bol qərar versin. Bir ayrıca olaraq gündəlik şəhid və qazi ailələrini ziyarət edərkən bizə göstərdiyi dəstəyə görə, hətta ən çətin anlarında belə sizə nə kömək lazımsa biz sizinləyik deyən Cənnət ət məhsullarının dəyərli rəhbərliyinə, anar qardaşım başda olmaqla minnətdarlığımı bildirirəm. Digər bizim Ramazan ayından verilişimizə sponsorluq edən Hacı Seylon çaylarına təşəkkür edirəm. Hacı Seylon çaylarının dəyərli rəhbərliyinə minnətdarım. Hacı Seylon çayları dadlıdır, imtina edilməyəcək bir təklifdir. Yüzlərlə insanlarımız Hacı Seylon çaylarına inanırlar və Hacı Seylon çaylarından istifadə edirlər. Biz də canlı efirimizdə, evimizdə belə hər gün Hacı Seylon çaylarından istifadə edirik. Hər bir kəsi rahatlıqla Hacı Seylon çaylarından istifadə etməyə dəvət edirik. Allah Teala sponsorlarımızın, xalqımızın sağlam canla, halal-halal ruzilərini xeyirlisi ilə çoxaltsın və bol qərar versin. Bəli, hörmətli millət vəkilim, dəyərli qardaşım, xoş gördük. Xoş gördük, Seyyid. Çoxdan da sizi cəlb edə bilmirik inamın işığında, amma biləsiniz ki, yüzlərlə inam sevərlər israrlı olaraq, xanım redaktor mənə göstərir, inamın işığında xüsusi olaraq ünvanlanmış sualların
sizin tərəfinizdən, ilahiyyatçı alim Ceyhun Məhmudov tərəfindən cavablanmasını istəyirlər. Necəsiniz? İnşallah yaxşısınız. Şükür, hər şey yaxşıdır. Allah razı olsun. Şuşa səfərinizdən bugün mü gəldiniz? Yoxsa? Dünən axşam gəlmişik. Şükürlər olsun Allah. Şükür. Allah uğur versin. Gözəl bir tədbir idi. Elədir. Yəni, bilirsiniz ki, Şuşa İslam mədəniyyətinin paytaxtı elan olunubdur. Və artıq bir müddətdir Şuşada müxtəlif tədbirlər keçirilir və dünənki tədbir də çox gözəl bir tədbir idi. Ailə, qadın, uşaq problemləri üzrə Dövlət Komitəsi tərəfindən İslamda, İslam dünyasında qadınlar, ənənələr və çağırışlar, çox maraqlı müzakirələr oldu və düşünürəm ki, inşallah belə tədbirlərin davamı olacaq. Əslində, Şuşa İslam dünyasının tarix boyu əsas mədəniyyət mərkəzlərindən biri olubdur. Və o mənada bu cür tədbirləri biz nə qədər keçsək, o qədər yaxşıdır. Şuşa həm Türk dünyasının paytaxtıdır, həm İslam dünyasının və bir müddət bundan əvvəl Cənab Prezident Türk dövlətlərinin rəhbərləri ilə bir yerdə Şuşada möhtəşəm bir zirvə toplantısı da keçirdi. Həqiqətən çox qürurlu, çox belə xoş günləri yaşayırıq. Mən bu bir neçə gündə bir neçə dəfə tədbirlərlə bağlı. Bilirəm, onu kərin söyləyirəm. Şükürlər olsun. Bu sevinci bizə yaşadan Rəbbimizə sonsuz amin, şükürlər olsun. Amin, Allah şəhidlərimizin məkanına onsuz da cənnət qərar verir. Amin. Allah qazilərimizə can sağlığı versin. Və bu qətiyyəti, bu iradəni, bu gücü Müzəffər Ali Baş Komandana verərək, ərşdə onu Qarabağın xilaskarı, Fatihi seçən Allaha sonsuz şükürlər olsun. O gücü daha da Rəbbim artırsın. Çox və o tədbirdə mən iştirak etməsəm də həqiqətən də izlədim. Çox gözəl, möhtəşəm bir tədbir idi. Bahar xanımın rəhbərliyi ilə həqiqətən də xanımlarla bağlı, qadınlarla bağlı, uşaqlarla bağlı çox möhtəşəm belə layihələr, bəli, tədbirlər həyata keçirilir və təqdir olunmasıdır. Mən bir şəxşünas kimi də bu uğurlara sevinirəm və bu uğurların bol olmasını da Rəbbimizdən təvəqqə edirəm. Amin. Mövzu lovğalıqdır. Mövzu özündən razılıq, özündən razı qalmaq, təkəbbür. Çünki siz bilirsiniz, siz deyil, həm də bir inam komandasının üzvüsünüz. Xanım redaktor bizə göstərir bir komanda. Biz baxırıq orada, izləyicilərimiz daha çox nəyin gündəmə, Azərbaycanın dini mühitində müzakirə olunmasını istəyirlər. Biz də ölkəmizin bir sadə mənəviyyat verilişi olaraq, çünki izləyicilərimiz belə yazırlar, mən də məcburam belə deyəm. Reallıq. Biz gördük ki, onlar bizdən sifariş edirlər özündən razılıq, təkəbbür. Ona görə dərhal bunu biz canlı efirə gətirməyi düşündük və bu mövzunu sadə ilahiyyatçı alim, millətin vəkili Ceyhun Məmmədovla müzakirə olunmasının xanım redaktor yerinə düşdüyünü söylədi. İslamın lovğalığa, təkəbbürlüyə, özündən razılığa, özündən razı qalmağa münasibəti. Məncə sualı belə ünvanlasam, bəli, ən rahatıdır. Bəli, mən həm sizə, həm də bizim izləyicilərə təşəkkür edirəm ki, belə bir aktual mövzu gündəmə çıxarılıb. Allah razı olsun. Çünki İslam əxlaq dinidir. Əməllə bərabər əgər əxlaq olmasa, insanın imanı onun əməlinə hoppasa, onun ibadətlərinin heç bir faydası yoxdur. Ümumiyyətlə, lovğalıqla bağlı çox maraqlıdır ki, Quranda onlarla ayədə Allah Teala bəhs edir. Və Peyğəmbərimiz s.ə.v-də bir çox hədislərində bu məsələyə toxunur. Mən həmişə bu lovğalıqla bağlı Quranda gedən bir neçə ayə barədə tez-tez düşünürəm. Demək, ayələrin birində İsra 37-ci ayədə demək Allah Teala buyurur: "Əstəizu billə və lə təmşi fil ardı mərahə." Yəni yer üzündə lovğa-lovğa gəzmə. Lovğalanıb, qürrələnib gəzmə. Çünki insan belədir ki, onun pulu, malı, vəzifəsi olanda özünü başqalarından üstün hesab edir. Bizim hər birimiz həyatda bunun şahidiyik. Doğrudur. Xüsusilə də Allahı tanımayan, bilməyən adamlar düşünürlər ki, vəzifə varsa, pul varsa, məqam varsa, onlar digər insanlardan üstündürlər. Əslində isə bu üstünlük deyil, bu bir xidmət olmalıdır. Allah-u Teala o neməti bir insana bəxş edibsə, həm də ona şans verib ki, o
daha çox yaxşı işlər görsün, savab işlər görsün və bu ayənin davamında Allah Taala buyurur ki, yəni çox belə dəqiq ifadə edir, deyir, yəni sən bu təkəbbürünlə nə yeri yaransan, valən təxruqala arda, çox maraqlıdır. Yəni, nə qədər təkəbbür edirsən, lovqalanırsan, lovqalanırsan. Və davamında da qayıdıb deyir ki, sən lovqalıqla uca dağlara çata bilməzsən. Yəni, sanki lovqa insan, özündən razı insan, təkəbbür insan ucalıqda dağlarla yarışır. Yəni, özünü göstərmək istəyir ki, mən böyüyəm, mən seçilmişəm. Hətta yəni başqa bir Quran ayəsinə gələndə Hucurat 11-ci ayədə Allah Taala buyurur ki, yəni valə yasxar qavmin min qavmin. Bəzən o təkəbbür, lovğalıq insanları, digər insanları ələ salmağa aparır. Pulu var, pulsuzlara yuxarıdan aşağı baxır. Və xüsusilə də vəzifə sahibi də öz işçiləri ilə hörmətsiz davranır, hamını asır, kəsir, özünü üstün hesab edir. Əslində isə yəni biz yenə ona gəlirik. Yəni bu vəzifə yəni fəzilətdir, məziyyət deyil. Yəni seçilmək üçün deyil. Bu daha çox xidmət üçün olan bir məsələdir və burada eyni zamanda qadınlara da deyilir ki, siz də yəni digər insanlara hörmətsiz yanaşmayın. Çünki Allahın yanında meyar insanın əxlaqıdır, insanın qəlbidir, əməlidir. Bir insan kasıb ola bilər, amma o əxlaqı ilə, mənəviyyatı ilə, dəyəri ilə, yüzlərlə, vəzifə sahibindən, pul, mal sahibindən üstün ola bilər. Çünki Allah qatında əsas insanın əməlidir. Yəni, Allah Taala mənə bu vəzifəni verdi, mən nə etməliyəm? Şükür etməliyəm. Şükürü necə etməliyəm? Allahın istədiyi formada bu vəzifədə çalışaraq, insanlara hörmət edərək, yaxşılıq edərək. Bir də Quranda vaxtımız az da olsa qısa şəkildə toxunmuş. Söyləyim, mən demişəm bu gün suallar demək olar az toxunmuşam. Demək bu Qarut, Marut var. Bunlar çox məşhur insanlardır. Bu yahudilərdən olub Quranda Allah Taala o barədə də danışır. Təsəvvür edin ki, onların o qədər malı, mülkü olur ki, o malı, mülkü o sarayların açarın gəzdirmək üçün onlarla adam tuturmuşlar. O dövr biraz fərqli dövrüydü, yəni açarla. Və nə baş verir? Bir gün bunlara gəlib deyirlər ki, imkansız insanlara kömək edin, yardım edin. Qayıdıb deyirlər ki, əlimiz var, qolumuz var, öz pulumuzla qazanmışıq. Onlar da getsinlər, özləri qazansınlar. Əslində bu bir imtihan idi. Yəni Allah Taala əslində dinimizin yanaşması nədir? Biz bu dünyaya imtihan olaraq gəlmişik. Allah Taala bizi ya vəzifə ilə imtihana çəkir, ya bizi pulla imtihana çəkir. Bizi yoxluyur. Görə biz nə dərəcədə əmanətə xəyanət edirik, yəni nüfuzla çəkir. Əlbəttə ki, yəni əslində vəzifə nədir? Əmanətdir. Yəni Allah Taala Quranda deyir ki, biz əmanəti insana verdik. Yəni əmanət nədir? Vəzifə, pul, mal, yəni nə mənada əmanətdir, bu həm də məsuliyyətdir. Sən nə dərəcədə onun məsuliyyətini dərk edərək, Allahı göz önünə alaraq bu işləri görürsən və bir başqa ayədə də qardaşlar olurlar, yəni bu həm də rəvayətdir, onların çox gözəl bağı olur və o bağı onlar bir gün gəlib görürlər ki, bağ tamamilə yanıbdır. Səbəb nədir? Yenə də müraciət olunur, dəstək olunur, kömək olunur. Və o mənada insan düşünür ki, hər şey onun əlindədir. Xeyr, hər şey onun əlində deyil. Məsələn, Peyğəmbərimizə s.ə.və deyirlər ki, sən kasıb Peyğəmbər olmaq istəyirsən, yoxsa varlı zəngin. O kasıblığı seçir. Çünki istər-istəməz, yəni o insan, hər bir insanda var. Peyğəmbərimiz s.ə.v. Kəbəni fəth edəndə, yəni yenidən qaydanda ora, dəvənin üstündə olanda başını salır aşağı, belə girir. Sual verirlər, niyə? Çünki bilirsiniz, bu qəbul eləsək də, qəbul eləməsək də şeytan var, insanı yoldan çıxardır. Yəni istər-istəməz insan fikirləşir ki, mən vəzifə sahibiyəmsə, demək, lovğalanmalıyam, qürrələnməliyəm. Mənim pulum varsa, mən filan kəslərdən seçilməliyəm. Əslində elə deyil, əslində də bilirsiniz necədir, zamanla insan onu anlayır, hər kəs anlayır.
Mən bir insan tanıyıram bizim tələbəlik dövründə. Ona deyirdilər ki, bu malından, pulundan gəl bu imkansız insanlara ver də, dəstək ol. Qayıdıb deyirdi ki, əş, niyə vermir? Getsinlər, işləsinlər, qazansınlar. Necə ki, bugün insanların çoxu deyir. Zaman gəldi, Allah-u Teala onun iki gözünü də kör elədi. Bizim müəllimimiz deyirdi ki, o mənim yanıma gəldi, mənə dedi ki, milyonlarla pulum var, hamısını verməyə hazıram. Bir dənə Allah-u Teala mənim bir gözümü qaytarsın. Və ya başqa bir rəvayət var, bir gün bir yahudi qiyamət günü Allahın üzrünə gedir, başlayır, mən sənə belə ibadət etmişəm, onu etmişəm, bunu etmişəm. Allah-u Teala qayıdıb deyir, onun bir gözün, tərəzinin bir gözünə qoyun, əməllərin də tərəzinin bir gözünə, görün hansı ağır gələcək. Yəni, o mənada insanın lovğalanmaq üçün, nə üçün Allah-u Teala Quranda deyirdi, nə üçün şeytan yanlış yola getdi təkəbbürdən. Allah-u Teala dedi insana səcdə elə, mən onu yaratmışam. Dedi, sən onu torpaqdan, mən oddan yaratmışam, mən ona. Və ya Peyğəmbərimizin başqa bir hədisi var, bunu hər kəs nəzərində saxlasın, deyir ki, qəlbində zərrə qədər təkəbbür olan insan cənnətə getməyəcək. Sən ibadət elə, oruç tut, namaz qıl, qəlbində zərrə qədər də, atom zərrəsi qədər təkəbbür varsa, özündən razılıq varsa, lovğalıq varsa, qürrələnmə varsa, sən cənnətə gedə bilməzsin. Allah razı olsun, elə gözəl danışırsınız ki, amma çoxlu sayda suallar var, ancaq mənim bir sualım var özümün. Çünki mən etibar etdiyim və inandığım elminə, əxlaqına güvəndiyim qardaşıma bu sualı verirəm. Lovğalıq, təkəbbürlük, özündən razılıq doğuşdan mı olur? Yoxsa fitrətəmdir bu? Ya, o bilirsiniz necədir? Əslində burada bu necədir? Bu hər bir insanın daxilində bu hisslər var. Ümumiyyətlə, insan bu dünyaya... Az mı, çox mu var? Var. Yəni, bu necədir? Burada ailə faktorunun rolu var. Ailə necə ailədir? İmanın rolu var. Tərbiyəsi olur. Bəli, amma burada bir məsələ də var. İndi bu bizim birlikdiyini birlikdir. O məşhur hədis var. Peyğəmbərim s.ə.v. buyurur ki, şeytan sizin qanınızda hərəkət edir. Yəni, damarlarınızda hərəkət edir. İstənilən adam... Hər birimiz bir məqamda şeytan bizə yaxınlaşır, bizə deyir ki, bir lovğalan, qürrələn. Məsələn, sən böyük bir uğur əldə etmişsən. Məsələn, gəlib deyir ki, sən böyük bir vəzifə sahibisən, sən maşının pulun, üstünsən. Hamıdan üstünsən, nazirsən və ya başqa vəzifədəsən, əlinin altında çoxlu işçilər var. Yəni, bu çünki bu dini məsələdə şeytan Allahın rəhmətindən qovulandan sonra o nə dedi? Dedi, insanların yorunda oturub onları yoldan çıxaracaq. O mənada hər bir insana bu gəlir. Yəni, insan, çünki biz imtihandıyıq, bir də görürsünüz ki, bir his gəlir, bir duyğu gəlir. Hansı insanda ki, iman güclüdür, onu kontrol ala bilər. O, onu nəzarətə ala bilir. Amma hansı, məsələn, Peyğəmbərimiz, məsələn, Peyğəmbər olmağına baxmayaraq, Kəbəyə daxil olanda o dəvənin üstündə əyildi ki, birdən şeytan onun qəlbinə yol təpər, o birdən qürrələnər, birdən lovğalanar. Çünki bu şeytan həmişə insanın zəif yerini axtarıb, oradan ona hücum edir. Oradan ona beyninə hansısa bir fikirlər... Müdaxilən oradan edir. Ona görə o mənada, yəni burada da bilirsiniz nədir? Yəni həmişə bu həyat müvəqqəti həyatdır. Məsələn, Peyğəmbərimizin səhəsindən bir hədisi var. Deyir, ölümü tez-tez xatırlayın. Nə üçün xatırlayın? Çünki o dünya ləzzətini unudur. Yəni, insan bu dünyaya bəzən o qədər bağlanır, vəzifəyə, pula, mala və düşünür ki, bu əbədidir. Amma insan düşünəndə ki, bu həyatda əbədi heç nə yoxdur, o zaman həyatın həqqi mənasını dərk edir. Həm də Həzrət Məhəmməd Mustafaya vəfa etməyən bu dünya, bu fani dünya, yəqin ki, Seyyid Cəmala heç vəfa etməyəcək. Bir məsələ də var, suallarımız çoxdur. Şeytanın şərrindən Allaha sığınan, hər anında Rəbbi anan, ilahi təslimiyyətlə ona yönələn şəxs, hər kəsdə nəfs var. O dərhal siz dediyiniz kimi nəfsinə nəzarət edə bilir. Çünki ağıl artıq onu bütünlüklə, mütləq
hakimiyyəti ələ ala bilir. Allah vəfat etmiş atalarımıza, analarımıza rəhmət etsin, şəhidlərimizə rəhmət etsin. Mən bir dəfə, bir neçə dəfə verilişimizdə demişəm, rəhmətli yatam Seyid Bəhram ağanın bir sözü vardı. Deyirdi ki, bizi, mənim şəxsin öz tərbiyəmdə çox böyük xidməti var o ifadənin. Allah bütün vəfat etmiş atalarımıza rəhmət eləsin. Deyirdi, oğul, şeytan güclü bir pəhlivandır. O dediyi kimi deyəcəm, deyirdi, onu dizinin altına ala bilsən, sən qalib olacaqsan. Yox, etməsən, elə yaşayarkən bu dünyada ölü kimi sürünüb gedəcəksən. Yəni, görə... orada siz əslində seydim, orada çox önəmli bir məsələ var. Mən həmişə deyirəm, tələbələrimə... Yəni, ibrət almışam mən həmişə bəl, ki. Bəli, yəni o necədir? İnsan nəfsi, Allah Teala Quranda deyir ki, innən nəfsələ əmmərətun bissu. Yəni, insan nəfsi insana pis əməlləri daha çox təşviq edir. Bax, mən sizə adi bir məsələ deyirəm. Küçə ilə gedirik, bir imkansız insanı görürük, ona pul vermək istəyirik. Nəfs şeytan gəlib deyir, vermə. Versən, savab qazanasın. Amma pis əməl olanda kimisə dövmək, vurmaq lazımsa deyir, vur, elədir. Döy, pis elə, pis işlər gör. Və mən həmişə nəfsi bir ərköyün övlada bənzədirəm. Nəfsin nazı ilə nə qədər oynasan, o nəfs sənin başına o qədər oyun və əziyyət açacaq, gətirəcək. Sən nəfsə qarşı nə qədər mübarizə aparsan, onu çərçivədə saxlamağa çalışsan, sən bir o qədər uğurlu insan olacaq. Demək ki, amansız mübarizə aparacaq. Bəli, indi o da belədir. Mən nəyə gətirirəm? İndi bu dini mənbələr də var. Bəzi insanlardan şeytan əl çəkib. Niyə? Çünki onlar şeytana papış dikirlər. Şeytandan da betərdilər. Bəzi onların insan... səlahiyyətlərini əldən alıblar, belə deyək. Çox bəzi güzel. Şeytanlar hələ mübarizə apar. Bəzi insanlar da o qədər imanlıdır ki, şeytan nə qədər çalışır, onların qalalarından daxil ola bilmir. Allah Teala bizi o iman sahiblərindən eləsin. Amin. Allah Teala bütün xalqımızı şeytanın Amin. Şərrindən mühafizə etsin Amin. Və şeytanın tələsində olanları da Rəbbim o tələdən xilas eləsin. Xanım doktor deyir, Seyidim, deyirsən ki, sualları qoşuma deyir. Necə edim? Yüzlərlə sual var. Onda ən azı birini dinləyək. Yox, qoşaq, qoşaq. Buyurun, xanım doktor. Onların da xətrini. Bəli, Allah qorusun bütün izləyicilərimizi. Bütün bizi izləyənləri Amin. Rəbbim özü mühafizə eləsin. Ailəcə qorusun. Buyurun, xanım doktor. Axşamınız xeyir olsun. Çox dəyərli Seyidimizi salamlayırıq. Hörmətli qonağınızı Ceyhun bəy salamlayırıq. Allah bu verilişi uzun ömürlü eləsin. Bu verilişə görə sizə təşəkkürümüzü bildiririk, çox maarifləndirici, gözəl verilişdir. Həmişə gözəl mövzulara toxunursunuz, gözəl mövzular qoyursunuz, maarifləndirici mövzular qoyursunuz. Bugünkü mövzu da çox gözəl, dəyəri mövzudur. Özündən razı olmaq, lovğalıq eləmək. Həyatda tanıdığımız bəzi insanlar var, rastlaşdığımız insanlar var, hacılarımız var. Elədiyi yaxşı əmələ görə, yaxşı bir işə görə lovğalanır. Bu nə dərəcədə düzgün bir işdir, dinimizdə nə dərəcədə düzgün bir əməldir. Xahiş edirəm bunu bir cavablandırasınız. Çox sağ olun. Siz sağ olun. Dəyərli izləyicimizə minnətdaram. Bizə verdiyi dəyərə görə, verilişin əhəmiyyətini canı könüldən idrak etdiyinə görə minnətdaram. Hörmətli millət vəkilim, xanım redaktor söyləyir ki, yüzlərlə insanlarımız bu mövzuya görə bizə təşəkkür edirlər. Haqlarını halal etsinlər, biz canlı efirə daşımırıq. Hər birinizin qarşınızda mən baş əyirəm. Verdiyiniz dəyərə görə bu verilişin, bu mövzunun əhəmiyyətini idrak edərək bizə göndərdiyiniz o minnətdarlıq mesajlarını bir-bir özüm şəxsən oxuyacağım. Var olasınız, Allah sizdən razı olsun. Maraqlıdır, xanım redaktor deyir ki, onlarla insanlarımız veriliş başlayandan deyirlər hacılar. Seyidlər də var, elə qoyun, mən bunu da deyim. İnsanlar din adamlarından, xüsusi olaraq Azərbaycanın mənəvi mühitində özünü dindar obrazında cəmiyyətə, topluma, tanıdanlardan daha çox umurlar və bu məsələdə də haqlıdırlar. Seyidim, demək bunu bizim bütün izləyicilər bilsinlər. Əgər bir işə kibir daxil oldusa, o iş məhv oldu, getdi. Onun bütün savabı gəlir. Elə başlanacaqından. Bəli. Yəni, sanki kibir bir kibiritdir. O insan gördüyü yaxşı əməli kibiritlə yandırıb yox edir. Yəni, bu dindədir. Əgər mən bir işi edirəmsə
və onunla lovğalanıramsa və onu kiminsə üzünə vururamsa, o bilsin ki, onun həmin savab əməlinin hamısı batil oldu. Hamısı məhv oldu, getdi. Niyyətlər əmələ görə? Əlbəttə ki, yəni ona görə də əməllər. Bəli, yəni o lovğalıq bir məsələdə kibir zərrə qədər daxil oldusa o işə, yəni bu hökmdür. Bu artıq bitdi, batil oldu. Yəni siz təsəvvür edin, siz bir məscid tikirsiniz, böyük bir iş görürsünüz və onu insanların üzünə vurursunuz, lovğalanırsınız, nə isə göstərirsiniz, o qədər böyük bir əməli siz zayi etmiş olursunuz. Quranda nəyə görə, hədislərdə nəyə görə qeyd olunur? Sağ əlin verdiyin sol əl bilməz. Bu nə üçündür? Çünki bilirsiniz, bu Quranda da Allah Taala bu barədə çox danışır. Deyir, elə insanlar var ki, imkanları yoxdur. Nə isə istəməyə də utanırlar, çəkinirlər. Yəni, sən Allah rizası üçün, Allah xətiri üçün bir iş görmüsənsə və bunu Allah üçün etmisənsə, sən bununla lovğalanırsan, sən bununla təkəbbürlü gəzirsən ki, mən ona bunu etdim, mən onu etdim, sən artıq sənin imanında demək problem var. Sən demək, İslamı düzgün dərk etməmsin. Sən demək, özün öz əməllərinlə həmin əməlləri batil etdin, zayi etdin, məhv etdin. Ona görə də, yəni bu mənada, bu anlamda tarix boyu da olub, bugün də o qədər insanlar var, sizin də mənim də tanıdığım, elədikləri işlərin heç üzə çıxmasını istəmirlər. Nə üçün? Həmən savaba görə. Amma insan da var, hansısa bir balaca bir yardım iş edir, nəyəsə bir iş görür, hər yerdə onu yayır. Bəzən insanın özünün üzünə vurur. Çox üzr istəyirəm, əziz qardaşım, hörmətli millət vəkilim. Biz Ramazanda bir siz çağırış etdik və bu prosesdə siz də canı könüldən dəstək oldunuz. Cəmiyyətin, toplumun mariflənməsi yolunda bu qiyamətə qədər yaddan çıxmayacaq. Çünki elə tək 6 saat Space televiziyasının rəhbərliyinə Allah razı olsun, Allah dövlətimizdən razı olsun. Amin. Mən demişəm, bu verilişin birbaşa himayətçisi Qarabağın Fatih İlham Əliyev cənablarıdır. Çünki İlham Əliyev cənabları, amin, əgər mənəvi dəyərlərin, mədəni irsimizin, Peyğəmbər və Əhl-i Beyt irsinin ən böyük təminatçısı olmasaydı, inamın ışığında Seyid Cəmal, millət vəkili, ilahiyyatçı alim Ceyhun Məmmədov, siz buradasınız, elə sizi isnad edirəm, biz bu doğruları insanlara aşılaya bilməzdik, şəhidlərimizin ruhuna Quran oxuya bilməzdik. Və mən bir şeyin şahidi oldum, yüzlərlə dövlət adamları, xeyirsevər insanlar adlarının çəkilməsini istəmədən bizlər onlara ünvan göstərdik, onlar ünvanlara getdilər. Amma üzüldüyüm bir şeylər də var ki, siz daha yaxından bilirsiniz qardaşlığımıza görə. Mən ailəmlə gündə ən azı bəzən 3, bəzən 2, siz də gedirsiniz, Allah razı olsun, şəhid doğmalarını ziyarət edirik. Mən bunu bir neçə dəfə efirdə demişəm, bugün də demək istəyirəm, çünki mövzu onunla bağlıdır, elə söyləyim. Bir şəhid doğması rayonların birində söylədi ki, seyidim, bizi heç nə üzmür. Bizi üzən bəzən nədir? Bir tanınmış, ictimai fikirdə qəbul olunan, televiziyalarda arıcı olaraq ekspert rəyləri verən bir şəxs həmin rayona gedib şəhid doğmasını ziyarət etməyə. İndi əlində nə saparıb, Allah sababa yazsın. Şəhid ailəsinin ona da ehtiyacı yoxdur. Azərbaycan dövləti himayə edir. Heydər Əliyev fondunun bu məsələdə misilsiz xidmətləri var. Bilinməyən, gündəmə gətirilməyən, mən bu prosesi gedirəm, o ailələri görürəm, ona görə söyləyirəm. Deyir, yanında 3 nəfər şəkil çəkdirməyə adam gətirir, bu dediyi kimi deyirəm. Deyir, yox, yaxşı düşmədi, yenidən çək. Və şəhid ailəsi də deyib ki, ona ehtiyacımız yoxdur, israrla. Digər övladına deyib ki, onu apar, onun avtomobilinə yerləşdir gələn. Yəni, mən həmin adamın adını da bilirəm. Yəni, bu da elə sabah hansısa təsir dairəsində olan xəbər saytlarına informasiya ötürüləcək, orada yayımlanacaq ki, filan kəs ora getdi. Bəli, marifləndirmək üçün, təşviq etmək üçün bizlər də bəzən sizdi, bizdi, bəzən 5-dən 3-ünü, 1-ini bir ziyarət aksiyası olduğunu deyirik. Amma bu etmək də məncə əxlaqa zid bir davranışdır və İslamın qətiyyətlə rədd etdiyi bir davranışdır. Mən istəyirəm qısa formada. Xanım doktor, nəsə söylədiniz? Hə, onda bizcə cümləyən dostlar, Ceyhun müəllim desin, deyir, çoxlu səsli mesajlar var, izləyicilər küsürlər ki, niyə suallarımızı cavablandırmırsınız?
bu cür insanlara xahiş edirəm, bir ilahiyyatçı alim olaraq, bir millət vəkili olaraq da fikirlərinizi bildirəsiniz. Təbii ki, Quran-ı Kerimin hökümlərinə dayanır. Təbii, bilirsiniz, burada həm də Azərbaycan xalqının gözəl bir sözü var, deyir, kişi elədiyini deməz və həm də göstərməz. Yəni, bilirsiniz, o şəhid ailələri belədir ki, mən həmişə deyirəm, indi çox təhlil edirəm, siz də gedirsiniz, onlar tamam başqa dünyadadırlar. Yəni, nə mənada? Danışıqları, nitqləri, fikirləri... Seçilmişlərdir. Seçilmişlərdir. Tamam fərqli insanlardır. Baxırsan, bir insan çıxır elə danışır ki, adam fikirləşir ki, bu insan necə belə bu formada fikirlərini çatdıra bilər, deyə bilər. O mənada, yəni, sizin dediyiniz formada gedib o işləri görmək. Məsələn, indi siz dediniz, biz də bəzən nə isə edirik. Mən məcburam bunu deyəm. Şərt demək ki, sən o apardığını göstərəsən, doğru, çəkəsən, qoyasən ki, mən bunu aparmışam. Və indi ictimailəşdirməyin biz tərəfdarı. Məsələn, biz heç vaxt apardığımızı çəkmirik və göstərmirik. Və siz də etmirsiniz. Hə, siz bunu təbliğ etmək istəyirsiniz, sizə şəhid ailəsi ilə çəkin. Amma bunu şəhidin yanına gedib, onlar çox həssas insandırlar. Doğru. Onlar hər şeyi duyurlar. Sən səmimi olmayanda onlar səni qəbul etmir. Və sən gedib orada o oyunları çıxardanda istər-istəməz ona toxunur. Çox. Çünki sən yanlış iş görürsən. Sən gedib orada özünü reklam eləməli deyilsən. Doğrudur. Getdin bir dənə şəkil çəkdin. Amma yox, belə çək, ora çək. Şəhidi tanıtmaq üçün o normal. Əlbəttə, yəni bir dənə. Amma onlara toxunmaq olmaz. Bilirsiniz, indi onlar həqiqətən də seçilmişlərdir. Əlbəttə, onların qəlbini qırmaq olmaz. Ona görə o məsələlərdə bizim, ümumiyyətlə, yəni mən yenə ona gəlirəm ki, veriləni, ediləni nə göstərmək olar, nə çəkmək olar. Təşəkkür edirəm, mən bunu niyə söyləyirəm? Çünki bir dəfə nə olmuyor? Bir neçə mən ailəmlə getirdə şəhid doğmaları, əsl haqq sahibi də onlar. Onların hər birinin qarşısında mən baş əyirəm. Bu məsələnin gündəmə gətirilməsinin vacibliyini bildiriblər. Təkrar deyirəm, onların bizim əlimizdə aparacaq nələrəsə ehtiyacları yoxdur. Onlar bu həyatda, bəli, bu həyatda insan üçün vacib olan nədir? Can sağlığıdır. Onlar övladlarının canlarını bu vətən, bu dövlət adına fəda ediblər və birbaşa dövlət başçısının, Qarabağın xilaskarı, Müzəffər Alıbaş komandanımız İlham Əliyev cənablarının birbaşa onlar qayğısı ilə əhatə olunublar. Və təkrar söyləyirəm, hətta mənə bəzən deyirlər ki, Seydim, niyə bəzi şeyləri açıq söyləmirsən, dostlarımız bilirsən, bunları söylə. Mən deyirəm ki, mən elə qapıya getmişik, bir gündə biz rayonların birində 15 şəhid ailəsini ziyarət etdik. Çox maraqlıdır, 15 ailə hər biri dedi ki, dünən Heydər Əliyev fondunun təmsilçiləri, Seyidin bizim evimizdə idi və mənə də o şeyləri göstərdilər ki, bax, siz narahat olmayın, bir şeylər etməyə ehtiyac yoxdur. Sadəcə efirinizdə Quran oxunursa, şəhidlik müəssisəsinin varlığını, o mənəvi dəyərlərlə bağlılığını bizlərə, xalqa aşılayırsınızsa, bu bizim qəlbimizə, bir ruhumuza bir fərəhdir. Ona görə mən o şəhid ailələrinə davranışda, münasibətdə də insanlarımız həssas davranmalı olduqlarının vacibliyini gündəmə gətirməyin mücadiləsini verən bir fikir adamı olaraq, bir mənəviyyat adamı olaraq da bugün bir daha da bunu söyləməyə özümə borc bildim. Çox doğru etdiniz, bilirsiniz. Belə deyək, mən həmişə deyirəm, təsəlli vermək asandır. Amma ümidi olan övladını itirmək, evin tək övladını itirmək, həyat yoldaşını itirmək. Biz neçə dəqiqə təsəlli veririk ki, onlara? Yenə onlar... Yəni, bilirsiniz, o elə bir yaradır ki, o yaranın qaysaq bağlaması çox çətindir. Və biz o cür davranışlarla yenidən sanki o yaraları qoparırıq. Ona görə hər birimiz diqqətli olmalıdır. Allah razı olsun. Bu da ilahiyyatçı alim millət vəkili Ceyhun Məmmədovun çağırışı olsun. Sponsora giririk. Hə, suallar çoxdur, ancaq sponsora qəbul edək. Televizyon qaydalarını mən də rəayət etməyə hamıdan daha çox borcluyam. Buyurun. Ekoloji təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun beynəlxalq standartlara cavab verən, əvəz olmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və səsləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və səslər ət məhsulları sektorunda qısa müddətdə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və səsləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və
ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət Qalbasa və Səsləridir. Təşəkkür edirik verişimizin baş sponsoru olan Cənnət Qalbasa və Səslərinə. Mən də təşəkkür edirəm xanım redaktor. İllərdir verilişimizin baş sponsoru olan, halallığına inandığım, etibar etdiyim, özümün də, millərlə insanların da çəkinmədən, halallığına inandığı, təmizliyinə güvəndiyi, Cənnət Ət məhsullarının dəyərli rəhbərliyinə minnətdaram. Gündəlik xeyriyyə aksiyalarımızın, əsl haqq sahiblərinin ziyarət olunmasında bir daha söyləyirəm. Ən çətin anlarında belə bizə yox deməyən Cənnət Ət məhsullarının rəhbərliyinə, inanslı komandasına təşəkkür edirəm. Cənnətin bütün məhsulları halaldır. Hər bir kəsi rahatlıqla Cənnətin məhsullarından istifadə etməyə dəvət edirəm. Ramazan ayı başladığı gündən imsakda da, iftarda da, eləcə də evimizdə də, canlı efirimizdə də, dostlarımızın da, yüzlərlə tanıdığım insanların da rahatlıqla istifadə etdiyi Hacı Seylon çaylarına, onun dəyərli rəhbərliyinə, inanslı komandasına minnətdaram. Allah təala sponsorlarımızın, xalqımızın halal ruhsini sağlam canla bol qərar versin. Birdən mənə hörmətli millətvəkilim deyirlər ki, Seydim, bu sponsorlarla bağlı hər zaman söyləyirsən, təbii ki, bizə etimad göstərən, hörmət göstərən dostlarımızdır. Deyirəm, haqdan danışırıq. Bu adamlar haqq sahibidirlər. Canlı efirimizin həyata keçməsində bu hər iki sponsor, Cənnət təbii ki, başda olmaqla Hacı Seylon çayları fədakarlıq göstərirlər. Mən də bunları söyləməyi özümə borc bilirəm. Suallardan birini dərhal qəbul edək. Buyurun. Salam, axşamınız xeyir olsun. Mənim sualım belə idi ki, nə isə yaxşı bir şeylə lovğalanmaq olarmı? Xanım redaktor söyləyir ki, təşəkkür edirəm. Xanım redaktor söyləyir ki, buna bənzər də onlarla sual var və digərləri inciməsinlər. Biz sualları ümumiləşdiririk. Bir-birinə bənzəyirsə, birini xanım redaktor canlı efirə gətirir. İstər yaxşı, istər pis, heç bir əməllə lovğalanmaq olmaz. Qəti şəkildə haramdır. Lovğalanmaq nədir? Yəni, qürrələnmək, lovğalanmaq, özünün böyük olduğunu göstərmək, üstün olduğunu göstərmək, yox, bu qəti şəkildə qadağandır. İnsan hansısa bir yaxşı əməlinə görə sevinə bilər, amma o əməl seçilmək, üstün olmaq üçün deyil. Yəni, mən bir daha gəlirəm, zərrə nədir? Atomun bir zərrəsi. Elədir. Əgər sizin hansısa bir əməldə bu varsa, məsələn, mən Əhmədə bir yaxşılıq eləmişəm. Gəlib onu insanlar arasında deyirəmsə, Əhmədin üzünə vururamsa və bununla qürrələnirəmsə, mən artıq bütün o savabı itirmiş oldum. Və o mənada həm yaxşı, həm pis heç bir əməllə qürrələnmək, yəni özünü böyük göstərmək olmaz. Bilirsiniz nə üçün? Çünki o neməti bizə verən Allahdır. O üstünlüyü bizə verən Allahdır. Bilirsiniz, mən nəyə görə deyirəm də, həmişə deyirəm. Allah Taala bizə nə isə verir, onu lovğalanmaq üçün yox, üstün olmaq üçün nimət yox. Nimət də bir sınaqdır. Xidmət üçün. Doğrudur. İnsanlara dəstək olmaq üçün. Mən yenə də gəlirəm ona. Yəni, Allah Taala Quranda deyir ki, biz sizi malınızla, pulunuzla, acılıqla və digər məsələlərin imtahana çəkəcəyik. Yəni, biz bu dünyada imtahandıyıq. Əgər mən etdiyim yaxşı bir əməllə qürrələnirəmsə, yəni öyünürəmsə, mən belə elədim, mən beləyəm, mən buyam və ya bəzən kobud ifadələr işlədirlər. Yəni, bu qəbul edilməzdir. Yəni, qürrələnmək təkəbbür bir mənalı olaraq qəbul edilməzdir. Çünki o insanı yanlış işə aparır. Misal üçün, mən o ayəni dedim, siz necədir? Elə insanlar var ki, kim istəyər ki, ona edilən yaxşılığı və ya verilən pulu başqası bilsin, gəlsin ona desin ki, filan kəs sənə doğrudur, bunu verdi, onu etdi. Axı, o insan özünü alçalmış hesab edir. O insanın da qürrəsi var. Yəni, mən Əhmədə nə isə edirəm, Əhmədə dəstək olum, sonra da gəlib onlarla insanın arasında danışıram və kimsə də gedir Əhmədə deyir ki, filan məsələni filan kəs olub, sənin qızını oxutdu, sənin evə tikdi filan. Doğrudur. Bu nə olur? Artıq həmən insana toxunur. Məsələn, mən həmişə bu məsələyə toxunuram. Bu dillə bağlı Quranda çox və hədislərdə çox mühüm məqamlar var. Məsələn, Peyğəmbər s.ə.v deyir ki, Lə yuminə ahadakum
Yəni sizin heç biriniz yəni iman gətirməz. Nə zaman dili ilə, əli ilə insanlara əziyyət verən insanlar. Əgər sən dilinlə əziyyət verirsənsə, sən əlinlə insanlara əziyyət verirsənsə, sən müsəlman ola bilməzsən. Yəni ona görə Peyğəmbərimizin o bəzi hədislərində də gedir, alimlər də deyir. O rəvayətlərdə gedir ki, Allah razı olsun, Əbu Bəkir radiyallahu anhı və bəzi sahabilər haqqında rəvayət olunur ki, xəlifələr, onlar dillərinin altına daş qoyardılar. Doğrudur. Çox danışmamaq üçün. İndi insanlarda məsuliyyət yoxdur, nə gəldi danışırlar və hədisdə də keçir. Deyir, cəhənnəmə gedənlərin çoxu, günah işlədənlərin çoxu dildən olur. Bu dili sakit saxlamaq lazımdır. Bizim, Allah sizdən razı olsun, necə salam olsun dörd xəlifəmizə, Həzrət Əli də gözəl buyururdu ki, kişi dilinin altında gizlənir. Mənim bir gənc şair doğmamızın şiirini tam xatırlamasam da, məzmunu belə idi ki, bizim xalqımızın içərisində çoxlu sayda insanlar yük ağır olmasın deyə, axirətə sabab aparmaq istəmirlər. İndi bəzi insanlarımız ola bilər ki, sababın ağır olduğunun fərqindədir. Amma bir nemət məsələsi dediniz. Əgər yaradılmış olaraq, mən bunu hər zaman deyirəm, bəndə düşünsə ki, Allahın bütün hökmləri onun mənafəyini hesablanıb, o mütləq onda nemətlərin sahibini tanıyacaq. Mən illərdir ki, Azərbaycanın dini mühitində bu marifləndirmə prosesində təbii ki, Allahın izni dövlətimizin himayəsi ilə olan bir ziyalı kimi də düşünürəm ki, mənə elə gəlir ki, bizim çoxumuz, xüsusi olaraq nemət sahibi olan çoxluğumuz hələ də nemətlərin sahibini tam və dürüst bir şəkildə anlaya bilmir. Axı, anlamır. Bilirsiniz. Niyə çox ucuz, dönə-dönüz istəyirəm, əfinizə sığıram. Çünki malın, mülkün sahibi yaradan olduğunu, Allah Yunus Əmriyə rəhmət eləsin, ana rəhmindən gəldik bazara, bir kəfən aldıq, döndük məzara. Bəzən heç kəfəni də biz ala bilmirik. Bizim kəfənimizi bəzən kimlər aldığından belə xəbərsiz olur. Kimin qarantiyası var ki? Hətta xəbərsiz oluruq kim alır. Təbii, bilirsiniz, məsələn, Firon, hamımızın bildiyi tarixdə, o dövrdə məşhur bir hadisələr var da. Firon o qədər onun malı, mülkü, pulu olur, axırda deyir Allah mənəm, əstəğfurullah. Və gəlirlər dənizin qırağında, Musa Peyğəmbər keçir, o dənizdə batır. Və ya o dövrdə o Firon nəslindən olan bir insan Nəmrud haqqında danışır, bir dənə milçək burnundan girir, doğrudur. O dünyasını dəyişir. İndi bilirsiniz məsələ necədir, biraz açıq deyək. Mən misal üçün millət vəkiliyəm, düşünürəm ki, çox düşünürəm. 10 milyon xalqın içərisində 125 nəfər yəni bu xalqı təmsil edir. Yəni məsələ necədir? Mən iki aspektdən baxa bilərəm. Bir, mən qürrələnə bilərəm ki, mən millət vəkiliyəm, mən üstünəm və insanlardan yuxarıdan aşağı da baxa bilərəm. Biri də var ki, mənim dinim mənə nə deyir? Deyir ki, sən 10 milyon insanın içərisində 125 adamdan birisən. Sən Allaha şükür eləməlisin. Sən Allahı unutmamalısın. Əgər unudarsansa, o insan, istənilən pul sahibi, mal sahibi, vəzifə sahibi, əgər Allahı unudarsa, öz əməllərini iman süzgəcindən keçirmədən edərsə, o bir gün onun cəzasını çəkəcək. Doğru. Bir gün onun burnundan gələcək. Çünki sən ona baxmalısan ki, yəni nədir? Məsələn, Peyğəmbərimiz puldan qaçdı. Maldan, mühitdən qaçdı, kim qaçar? Çünki bildi ki, o imtahandır, bildi ki, sınaqdır. Yəni, ona görə, yəni, indi pula, mala, vəzifəyə, məsələn, mən bunu bir dəfə də sizin verişinizdə demişəm, çox ibrətamiz bir kəlamdır. Bir məşhur alim deyir ki, bu varlılar, pullular, vəzifə sahibləri bilsələr ki, bizim əlimizdə hansı mənəviyyat var, hansı mənəvi silah var, onlar əllərinə silah alıb bizlə döyüşərdilər. Sən hər şeyin ola bilər, imanın yoxdursa sənin daxilindəki narahatlıq səni deşəcək, səni məhv edəcək, səni yiyəcək. Natamamsan. Natamamsan. Ona görə də yəni unutmaq olmaz. Mən bugün o qədər insan var, bu baş vəzifədəsən, pulun var, malın var, yəni istənilən sahədəsən,
o gün ola bilər, həyatda o qədər belə insanlar var ki, bir günün içində Allah hər şey əllərindən alır. Mən biraz bundan əvvəl o nümunəni verdim. Bu dünyanın sahibi kimdir? Allahdır. Bir dənə təbiət hadisəsi baş verir. Bir dənə yanğın baş verir, bir dənə sel baş verir, bir dənə fəlakət baş verir və hər şeyi insan itirir. İndi heç kim iləl əbəd nə vəzifədə qalır, o qədər pul olub, kasıb olan var, kasıb olub, pul olan var, amma qalan nə olacaq? Əməl. Məşhur bir kəlam var, mən həmişə bu vaxt düşünürəm, deyir, insan dünyadan köçəndə iki... Çox istəyirəm, xanım redaktor, bu dəqiqə, bəli. Bitirirəm. Bəli. İki bədbəx hadisə baş verir. Bir, nə qazanırsa hamısını qoyub gedir. Doğrudur. Bu dünyada nə apara bildik? Bəyək dedik, kəfən bəzən heç onu da apara bilmirik. Kim aldığını da nə bilmirik. Nəyisə baş verdi, nə oldu? Təyyarə, yol, qəzası, Allah uzaq eləsin. Bütün xalqımızı qoyasın. Nə qoyasın. Qazanırsa hamısını apara bilir. Heç nəyə apara bilir. İkinci isə bu dünyada etdiklərinə, qazandıqlarının hər birinə görə cavab verəcək. Yəni biz o qazandığımız hər qəpiyin hesabını verəcəyik. Hər manatın hesabını verəcəyik. Kiməsə qəribə gələ bilər, indi bəziləri deyəcək ki, bunlar nağıl danışırlar, o dünya yoxdur, qiyamət yoxdur, bunu kimsə uydurubdur, əzizlərim, elə deyil. Bu dünyanın həqqi sahibi var. Amma sualı qoşmamış, çox üzr istəyirəm. Mən hər zaman deyirəm və gördüklərimə dayanaraq Allahın şahidliyi ilə deyirəm ki, mütləq çoxluqla heç hesab ahirətə qalmır. Ahirətdən öncə bu dünyada insanların dərk etməsi üçün, anlaması üçün hər bir kəs öz layiqli cəzasını zamanla alır. Çünki Allahın mərhəmət xəzinəsi qədər qəzəbi də şiddətlidir. Çox. Quranda keçir və mən sizə bir məsələni deyim. Deyir ki, iki dua birbaşa Allah tərəfindən qəbul olunur. Bir ananın etdiyi yaxşı və pis dua. İkinci də məzlumun duası. Allah qorusun. Çalışmazsan ki, bu dünyada heç kimin ah nə aləsin, aldınsa işin bitdi. Sən ona deyə bilərsən, ki, bu kimdir? O kimdir? Mən vəzifə deyəm. Deyə bilərsən, o kasıbın biridir, mənim pulum var. Amma o əlin qaldırıb sənə dua eləsə, bəddua. Sən bil ki, Allah Taala onun duasını işləyəcək. Və Allah dərgahında da... Və bir gündə sən onun cəzasını alacaqsın. Və Allah dərgahında da heç bir, istər səbəb olsun, istər digər baxımdan davranış, necə səbəb əməl cavabsız qalmırsa, digər tərəfdən də cəzasız qalmır. Yəni, statistikaya baxaq, bax, övladlarında olacaq, ailəsində olacaq. Etdiyi yaxşılıq qabı, mən bugün babamın vaxtı ilə etdiyi yaxşılıqlar mənim qabağıma çıxır. Atamın etdiyi qabağıma çıxır. Əgər onlar pis əməllər etsəydilər, onlar mənim qabam. Bunu bir mənalıdır. Bu həyatın qanunudur. Təşəkkür edirəm. Elə gözəl danışırsınız ki, sözünüzü kəsmək istəmirəm. İzləyicilərimiz də sevərək izləyir. Ancaq yüzlərlə sualımız var. Vaxtımız isə çox az qalıb. Birini dərhal, ən azı belə deyək, qənimətdir. Çünki xanım redaktor belə söyləyir. Buyurun. Salam, axşamınız xeyir olsun. Hər birinizi salamlayıram. Qonaqlarınızı da salamlayıram. Hacını da. Bir insan var, imkanı yaxşıdır, özünü təkəbbürlə apalır, fəhləyə də pis baxır. Deyir, pul verirəm, işləməlisəm. Bu necə doğrudur? Xahiş edirəm, bir dənə buna cavab verərsiniz. Təşəkkür edirəm. Buna bənzər də yüzlərlə suallar var. Vaxtımız dəqiqələr qalıb. Yəni, yanlışdır, düzgün deyil, nə olsun pul verirəm. Yəni, bilsiniz, biz yenə ona gəlirik. Bizim hamımızı Allah yaradıb. Pul, mal əsas deyil, əsas insanlıqdır. Sənin pulun da malı ola bilər, vəzifən də ola bilər, insan deyilsənsə, onun heç bir faydası yoxdur. Mən indi böyüm bir məclisdə də dedim, bu biraz deyəcəm amma, çünki bu bəzən bir mənalı qarşılanmır. Allah Taala Quranda bəzi insanları heyvanlara bənzədir. Bəzi insanlar. Bəzi insan. Kimdir onlar? İnsanlıqdan uzaq olanlar və ən dəhşətlisi də ayənin davamında deyir ki, bəlhum ədal, deyir onlar heyvanlardan da betərdirlər. Elə insanlar var ki, heyvan onlardan fayda alır. Gözəl bir cavabdır. Əslində, ona görə də heç kimə verirsən, onun da haqqı var, sənin də haqqın var. Bil ki, onun sahibi Allahdır. Siz... Yəni, mənim də sahibim Allahdır. Ona görə etməyək. Siz bilirsiniz, bizim verilişin fərqi digər verilişlərdən nədən ibarətdir? Allah hər kəsi qorusun. Biz İslamın doğrularını olduğu kimi,
sizin kimi aydınların, Azərbaycan İlahiyyatı Üniversitesinin müəllimlərinin timsalında çatdırırıq ki, sürgüsündə Azərbaycan İlahiyyatı Üniversitesinin Cənab Prezident tərəfindən komitənin nəzdində yaradıqdan sonra formalaşmasında misilsiz xidmətləriniz var. Doğruları olduğu kimi çatdırırsınız. Ona görə insanlarımız artıq yad təsirlər girovluğunda deyirlər. Birbaşa İslamın həqiqətlərini inamın ışığında sizlərdən mənimsəyirlər. Sizə təşəkkür edirəm. Sağ olun. Var olasınız. Mən təşəkkür edirəm. Allah sizinlə olsun. Təşəkkür edirəm, sağ olun. Minnətdarım. Xanım doktor, vaxtımız var mı? Ey sonu gəlməyən əbədi. Ey aləmləri nizamla idarə edən Rəbbimiz. Sənə at verirəm Məhəmməd-i Mustafa'ya, onun mübarək ev xalqına. Xalqımızı lovğalıqdan, özündən razılıqdan, təkəbbürlükdən mühafizə ilə qoru, ya Rəbbim. Allahım, necə ərşdə Qarabağın xilaskarı, Qarabağın fatihi İlham Əliyevi sən özün seçdin. Ona qətiyyət, ona iradə, ona güc, ona hünər verdin. Ya Rəbbim, indi onu həmşəkindən daha çox gücləndir, qüvvətləndir, ona səbir ver. Ordumuzu gücləndir, ya Rəbbim. Xalqımızı vəhdət halında, qiyamətə qədər, ya Rəbbim, bir-birinə can deyənlərdən qərar verginə. Əziz və vəfalı namusevərlər, hər birinizi Allaha əmanət edirəm. Allahın izni, Azərbaycan dövlətinin himayəsi ilə qismətimizsə yenilməz, kiçik olsa da bütün dünyaya Azərbaycanın, İslamın gətirdiyi doğruları olduğu kimi çatdırılması yolunda layiqincə aynaya çevrilən inamın işığına dəstək verən bu komanda ilə yenidən növbəti cümə eyni saatda, eyni vaxtda görüşə gələcəyik. Bizlər sizləri dualarımızda unutmayacağıq. Sizlər də bizi, komandamızı dualarınızda unutmayın. Uca, əziz Rəbbimiz, canımız, can, Azərbaycanımızı qorusun.